Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun, necəsiz? Deməli, bir ideyamı, bir fikrimi istəyirəm sizlə bölüşüm. Biz bugünləri həyatdan kənd çolpası kəsmişik, yəni həyat çolpası və baxın, çox yağlıdır, içərisindən bu qədər yağ çıxıb və mən heç vaxt toyuğun, əsasən də kənd toyuğunun yağını atmıram. Yağını yığıram, saxlayıram. Yemək bişirəndə mən bu yağdan istifadə edirəm. Bir çoxlarınız deyirsiniz ki, yağ, kənd toyuğunun yağından qoxu gəlir, amma əslində heç bir qoxu gəlmir. Yəni, burada heç bir qoxu yoxdur. Əgər hər hansı bir, ola bilər, indi bizim toyuqlarımız ot yiyirlər. Ola bilər ki, indi bilmirəm də, sizin toyuqlardan gələ bilərsə hər hansısa bir qoxu, heç narahat olmayın. Onun ən gözəl bir, ideal bir, belə deyək, öhdəsindən gəlmə var. O da nədir ki, biraz ximeyli, suneyli əlavə edirsiniz hazırladığımız yeməyə. Super ətri olur və heç də hiss olunmur. Deyəcəyim odur ki, baxın, mən bu yağı atmıram. Bunu isinmiş qaynar qazana əlavə edirəm. Və baxın, bu cür əriyib. Super qəşəng görürsünüz, necə gözəl yağını buraxır. Çox qəşəng. Tam yağın çıxardandan sonra, uf, əlim yandı. Tam yağın çıxardandan sonra mən bu yağları götürəcəm. Deməli, nə edirəm? İlk öncə toyuqları əlavə edirəm. Baxın, qızardıram. Əvvəlcə toyuqları əlavə edib. Yaxşıca qızardıram. Baxın, hər birini bu cür qızardıram. Deməli, toyuğun öz yağında. Bir o yüz bu yüz qızardıram. Qızartmaqda da məqsədim nədir? Onu da deyim sizə. Bir də sizə göstərim ki, baxın, kənd çolpasıdır. Sonra deyərlər ki, broilerdir falan, kənd çolpasıdır. Və bunun üzərində görürsünüz nə qədər yağ var. Mən bu yağı təbii ki, bıçaqla qaşıyıb yığa bilmirəm. Qızartmaqda da məqsədim odur ki, uşaqlar üzərində yağ olanda yemirlər. Mən bunu qızardanda yağ tam əriyir və burada ancaq əti qalır. Hər birini tam qəşəngcə qızardacağım. Toyuqlarımı qızartdım və qazanda görürsünüz nə qədər yağ qalıb. Bu yağın üzərinə, toyuğun öz yağının üzərinə mən doğranmış soğan əlavə edirəm və yaxşıca soğanı qovururam. Soğanı toyuğun öz yağında yaxşıca qızardacağım, qovuracağım və mən bura qızarmış toyuqları əlavə edəcəm. Burada isə qızarmış, görürsünüz, toyuğun yağı qızarıb və cızağı qalıb, belə deyək. Bunu da mən atmıram. Yəni, belə deyək, bizim evdə, mənim qanunumda nə isə tullamaq yoxdur. Bunu da atmıram. Yerdə qalan toyuğun bu yağını isə bir qaba yerləşdirib buzdolabına qoyacam və inşallah növbəti dəfə yemək bişirəndə təbii yağdır, öz yağında yemək bişirəcəm təbii və keyfiyyətli. İndi isə keçid alaq toyuğun dərisinə. Dediyim kimi, bizdə dərisini yemirlər, amma çox qəşəng, belə deyək, təmiz, baxın, necə qalın dərisi var, qalın və yağlı. Və dərisini tullamıram. Bunun dərisini bizdə yoldaşım çox sevir. Dərisini tullamıram. Aha, dərisini tullamıram, nə edəcəm mən dərisini? Burada toyuğun pətənə, cigər, ürək, İçalatı belə deyək var. Baxın, bu da yağlıdır. Mən nə edəcəm? Toyuğun yağından əlavə edib yaxşıca qovuracam. Dəriləri də ora əlavə edəcəm. Yağlıdır dərilər. Birlikdə qovrulduqdan sonra bu toyuğun içini, yəni cigər, pətənə, ürəyi ora əlavə edəcəm və ən sonunda da təbii ki, qızarmış bu yağı əlavə edəcəm və bundan da, belə deyək, əlavə bir qovurma hazırlayacağım soğan, kartofla birlikdə. Bu da bir yemək olacaq, bizdə atılmayacaq dediyim kimi. Yenə deyirəm, toyuğu da burada qızartmağımın məqsədi odur ki, üzərində olan yağı ərisin, uşaqlar bizdə sevmirlər və burada artıq toyuğun heç bir yağı yoxdur, üzərində olan yağ əriyib. Soğanım artıq qovrulub, çox gözəl. Və mən bura qızarmış toyuğun ətlərini əlavə edirəm. Bir az soğanla qovuracam. Çəkilişi tək edirəm, mənim üçün biraz çətindir. Yəni, bunu nəzərə alarsınız. Bir az qovrulsun. Və mən bura ədviyyatlar əlavə edəcəm. Deməli, sarı kök,
sarıkökü biz çox sevirik. Ona görə də mənim bütün yeməklərimdə sarıkök var. Daha sonra paprika, tatlı biber. Daha sonra bura əlavə edirəm ximeli suneli. Ximeli suneli mənim belə deyək vaz keçilməz bir ədviyyatımdır. Çox sevirəm mən bu ədviyyatın qoxusunu. Acı biber və yaxşıca qarışdırıram ki, soğanla birlikdə biraz da belə deyək, ədviyyatların dadı bir-birinə çıxsın. Bir 10-15 dəqiqə keçdikdən sonra ədviyyatlar dadı tam qarışdıqdan sonra mən bura əlavə edirəm qaynanmış su üzərinə çıxana qədər və ətimizin bişməsini gözləyəcəm. Paprika görün necə gözəl rəng verib. Paprika ilə sarı kökün qarışımı çox gözəl bir rəng yaradır. Dəyərli izləyicilərim, deməli burada toyuğumuz bişənə qədər mən boş dayanmıram və dediyim kimi növbəti yeməyi hazırlayıram. Bu da toyuğun iç halatından qovurma edəcəm. Bu bayaqları soğuzun yağından götürdüm. Çox idi toyuğun yağı, mən biraz ondan götürdüm. Əlavə edirəm tavaya və bura əlavə edəcəm. Və bura əlavə edirəm toyuğun dərilərini. Dediyim kimi, qəşəng qalın və yağlı dərilərdir. İndi bir çoxlarınız belə deyək, ağıllı-ağıllı yaza bilərsiniz ki, ay toyuğun bütün xəstəliyi dərisində olur, ziyandır belə elə. Bu ev toyuğudur, kənd toyuğudur. Təbii bəslənir, təbii ot yiyir, yem yiyir. Yəni bu dediyiniz mövzu broiler toyuğuna aiddir. Odur ki, heç də narahat olmayın. Yaxşıca indi qovuracam bu dəriləri. Baxın, dəyərli izləyicilərim, dəri o qədər dəri qızardı və qalan bu oldu. Dəridən çıxan yağ isə görün nə qədər təbii yağdı, bu oldu. Və mən bura əlavə edirəm toyuğun, bismillah, iç ciyərini. Burada yəni bir toyuğun iç ciyəri deyil. Burada hər dəfə biz həyətdən toyuq kəsəndə mən iç ciyəri birdən-birə bişirmirəm. Yığıram, saxlayıram. 5 dənə, 6 dənə toyuğun iç ciyəri bir yerdə olanda sonra isə bişirirəm. İndi bunları da qızardacam. Burada ciyərdir, pətənədir və ürəkdir. İç ciyəri də qızartdım yaxşıca. İndi bu iç ciyərin yağına baxın, doğranmış xırda-xırda kubik formasında. Bismillah. Kartofları əlavə edib onu da yaxşıca qızardacam. Qızlar, kartofumuz qızarana qədər istəyirəm sizlə bir life hack bölüşüm, belə deyək. İnanın ki, bunu etsəz çox razı qalacaqsınız. Bu, pətənəyin üzərindən çıxan pərdədir. Deməli, biz hər dəfə həyətdən toyuq kəsəndə bu pərdəni tullamırıq. Yaxşıca yuyuram, quruluyuram və bunu quruduqdan sonra kofumolkadan keçirdirəm. Kofumolkadan keçirdirəm və bunun nəyə xeyri var? Bunun ona xeyri var ki, mədədə qıcqırma baş verəndə, ijoqa deyirlər də buna, qıcqırma baş verəndə qaşığın ucunda azca, belə bir azcıq qaşığın ucunda dilinizin üzərinə qoyub üstündən su içirsiniz. Gündə 2 dəfə, səhər, axşam, ac qarına 3 gün bunu etsəz, sizin mədəniz qıcqırmaya, ijoqaya son qoyacaq. Yəni ki, belə deyək, gedib aptekdən kimyəvi dərmanlar alıb istifadə etməkdənsə çox gözəl üsuldur. Heç bir acı və ya şirin heç bir dadı yoxdur. Belə deyək, tam sərbəst içə bilərsiniz. Yəni, tam bunu dəqiqliyilə deyirəm ki, illərdir bunu biz istifadə edirik. Çox yaxşı da nəticəsi var. İstədim ki, bunu da sizlə bölüşüm ki, bunu, yəni, belə deyək, bunun da bir faydası olsun sizə. Kartofları yaxşıca qızartdım, duz, sarı kök əlavə edərək. İndi isə kartofu qızartdığım qaba əlavə edirəm soğan. Deməli, soğanımız da qovrulur. Tam qovurmuram soğanı, yəni biraz belə saxlayıram və bura mən əlavə edirəm qızartdığım iç halatı, toyuğun iç ciyərini və kartofu. Əlavə edib, yaxşıca hamısını bir yerdə qarışdırıram və qapağı örtürəm ki, birlikdə
dadı tamı çıxsın və bura mən əlavə edəcəm duz istiyor ağız dadına görə sarı kök. Yenə xatırladıram ki, mənim bu toyuğumun iç ciğəri, yəni iç alatı toyuğun öz yağında bişir. Qovurmamız bişənə qədər mən pişənə qədər sovuzumuzun da əti bişdi. Kənd toyuğu, kənd çolpası olduğuna görə təbii ki, qaynaması da, bişməsi də vaxt aparır. 1 saata can vaxt, 1 saat belə deyək, vaxta, müddətə artıq ətimiz bişib və mən bura əlavə edirəm kartofları. Kartofları əlavə edib gözləyirəm kartofun bişməsini və sovuzumuz hazır olacaq. Dəyərli izləyicilərim, artıq sousumuz hazırdır. Mən keşniş əlavə etdim. Kənd çolpasından, deməli, sous. Bugünləri bir toyuqdan iki yemək hazırladım. Kənd çolpasından sous və iç alatından da qovurma, həm də toyuğun öz yağı ilə. Çoxdan da YouTube üçün heç bir video hazırlamırdım və belə deyək, bu video isə maarifləndirici video oldu. Düzdür, yaşda məndən böyüklər ola bilər bunu bilirlər, bugün hazırladığım video haqqında, amma gənc xanımlar, gənc ailə quran qızlarımız üçün məncə maarifləndirici bir video olacaq və inşallah ki, bəyənib razı qalarsınız. Dəyərli izləyicilərim, videonu baxdıqdan sonra like edib bəyənməyi və komment bölümünə fikirlərinizi yazaraq mənimlə bölüşməyi unutmayın. Allah Taala hər birinizin bərəkətli ruzunuzu yetirsin, göz haqqınızı halal edin. Belə deyək, xanım həmrəyliyi olsun, bir-birimizə dəstək olaq, no paxıllıq. No qısqancılıq, hər birini bir kənara qoyuruq və bir-birimizə dəstək oluruq.